Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov qarşıdan gələn Milli Məclisdə seçkiləri izləmək üçün Azərbaycana səfərdə olan Müstəqil Dövlətlər Birliyi Baş Katibinin müavini Nurlan Seytimovun başçılıq etdiyi nümayəndə heyətlə görüşdü. Məzahir Pənahov görüşdə rəhbərlik etdiyi qurumun daim şəffaf fəaliyyətini göstərdiyini, əməkdaşlığa açıq olduğunu vurğulayaraq diqqətə çatdırdı ki, beynəlxalq təşkilatlarla qarşılıqlı əlaqələrə mühüm əhəmiyyət verən Mərkəzi Seçki Komissiyası münasibətləri bundan sonra da davam etdirmək və daha da dərinləşdirmək niyyətindədir. Nümayəndə heyətinin rəhbəri Nurlan Seytimov, MDB missiyasının uzun müddətli müşahidəçilərinin artıq fəaliyyətə başladığını, Bakıda və regionlarda seçkilərə hazırlığı yaxından izlədiklərini dedi. Məzahir Pənahov Milli Məclisdə seçkilərin ilk dəfə Azərbaycanın bütün suveren ərazilərinə keçirildiyini diqqətə çatdırdı. Seçki komissiyalarının fəaliyyət prinsipləri, müxtəlif statuslu seçki iştirakçılarına həyat edən geniş miqyaslı maarifləndirmə layihələri, seçici siyahılarının dəqiqləşdirilməsi istiqamətində atılan addımlar və son hazırlıq işlərindən danışdı. Eləcə də beynəlxalq müşahidəçilərin suallarını cavablandırdı. MDB baş katibinin müavini seçkilərin qanunvericiliyin tələblərinə uyğun azad, ədalətli, şəffaf keçəcəyinə və Azərbaycanın gələcək inkişafına töhfə verəcəyinə əminliyini bildirdi. Müstəqil Dövlətlər Birliyinin Azərbaycanın Milli Məclisinə seçkilərdə, hazırki müşahidə missiyası birliyə üzv dövlətlərdə keçirilən seçkilərdə və referendumlarda MDB qərargahının sayca 127-ci missiyasıdır. Eyni zamanda bu, ölkənizdə keçirilən seçkilərdə MDB-nin 12-ci müşahidə missiyasıdır. Müstəqil Dövlətlər Birliyi ölkələrindən seçkilərin monitoringinə cəlb olunacaq 150 müşahidəçidən 10 nəfəri uzunmüddətli əsaslarla fəaliyyət göstərəcək. Onlar Azərbaycanın müxtəlif bölgələrinə səfər etmək, siyasi partiyaların rəhbərləri, namizədlər, dairə və məntəqə seçki komissiyalarının üzvləri, media nümayəndələri ilə görüşmə imkanı əldə edəcəklər. Bu seçki kampaniyasının Azərbaycanda demokratik proseslərin daha da inkişafına töhfə verəcəyinə əminik. Görüş çərçivəsində həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi də aparıldı.